Vətən müharibəsi bitsə də işğaldan azad edilən ərazilərimizdə hər an silah-sursat partlayışının olması təhlükəsi qalır. Söhbət mənfur düşmənin geri çəkilərkən ərazilərdə bastırdıqları mina və digər hərbi sursatdan gedir. Düzdür, o torpaqların əzəli sakinləri olan vətəndaşlarımız öz yurd yuvalarına geri dönmək, əzizlərinin məzarlarını ziyarət etmək, evlərinin yerini axtarıb tapmaq istəyirlər. Amma gözə görünməz təhlükəni, yəni torpağa bastırılan minaları nəzərə almırlar. Daxili İşlər Nazirliyi və Baş Prokurorluq dəfələrlə mülki vətəndaşlara müvafiq icazə almadan, eləcə də nəzarət postlarından kənar yollarla işğaldan azad edilmiş ərazilərə keçməmələri, əks halda bu onların həyat və sağlamlıqları üçün ciddi təhlükə olması barədə xəbərdarlıq ediblər. Lakin təəssüflər olsun ki, hələ də ayrı-ayrı şəxslər öz həyatlarını təhlükə qarşısında qoyaraq minalardan tam təmizlənməmiş ərazilərə daxil olurlar. Elə bir neçə gün bundan əvvəl daxili işlər orqanları əməkdaşları Füzuli rayonu ərazisində keçirdikləri qabaqlayıcı profilaktik tədbirlər nəticəsində əraziyə qanunsuz yollarla keçmiş 7 nəfər aşkar edilərək saxlanılıb. Məhkəmənin qərarı ilə onlardan 6 nəfəri barəsində 30 sutka inzibati qaydada həbs, 1 nəfər barəsində isə 150 manat məbləğində cərimə tətbiq edilib. Nə qədər ki, həmin ərazilərimiz minadan təmizlənməyibdir, nə qədər ki, həmin yerlərdə abadlıq işləri başlayıb sonra çatmayıbdır, ora getmək olmaz və getmək də təhlükəlidir. Dəfələrlə ölkənin hüquq mühafizə orqanlarının xəbərdarlığına baxmayaraq yenə də bu cür halların biz şahid oluruq və təəssüf edirəm ki, vəziyyət o qədər ciddi mahiyyət kəsb eləyib ki, hətta ölkə prezidenti səviyyəsində bu məsələ önə çəkilir və vətəndaşlarımızı həmin yerlərə getməməsi onlara tövsiyə edilir. Təbii ki, bunun hüquqi cəhətdən də qiymətini vermək və qarşısını almaq üçün lazımı addımlar atılmalıdır. İndi son Füzuliyə gedənlərin qarşısını almaq üçün Cinayət Məcəlləsinin 221.2.2 maddəsi ilə onlara 30 sutkalıq iş və bir nəfərin də 150 manat cərimə ilə onlar cəzasını alıblar. Lakin düşünürəm ki, həmin maddə indiki işğaldan azad edilmiş ərazilərimizdə insanlarımızın qeyri-qanuni getməsini tamamilə ehtiva etmir. Ona görə də Hüquq Siyasəti və Dövlət Quruluşu Komitəsinin üzvü kimi mən komitəmizin sədri ilə bununla bağlı məsləhətləşəcəm, təklif verəcəm ki, həm Cinayət Məcəlləsində, həm də İnzibati Xətalar Məcəlləsində həmin ərazilərə gedənlərin qarşısını almaq üçün xüsusi maddə əlavə olunsun həm Cinayət Məcəlləsinə, həm də İnzibati Xətalar Məcəlləsinə və cərmələrin də sayı 150-200 manat deyil, 500 min manat civarında olması düşünürəm ki, çəkindirici olacaqdır. Sonda bir daha vətəndaşlarımızdan xahiş edərdim ki, cənab prezidentin çağırışına əməl etsinlər, hüquq mühafizə orqanlarının çağırışına diqqət etsinlər və işğaldan azad edilmiş olan ərazilərimizə hər hansı bir səbəbi önə çəkərək getməkdən imtina etsinlər. Qeyd edək ki, 44 günlük müharibədən sonra keçən müddətdə mina partlayışı nəticəsində ümumilikdə 11 nəfər mülki vətəndaşımızı və hərbiçimizi itirmişik.